İyunun 30-da Leylik rayonunda İslahatçı Gənclər İctimai Birliyinin təşkilatçılığı ilə Gənclər Din Radikalizmə və Ekstremizmə Qarşıdır mövzusunda konferans keçirilib. Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının dəstəyi ilə keçirilən tədbirdə Leylik ictimaiyyətinin nümayəndələri, gənclər və din xadimləri iştirak ediblər. Konferansı giriş sözü ilə açan İslahatçı Gənclər İctimai Birliyinin sədri Fəriz Şahbazlı layihə haqqında geniş məlumat verib və Azərbaycanda dini radikalizmə qarşı mübarizədə görülən işlərdən danışıb. Daha sonra çıxış edən Leylik rayon icra hakimiyyətinin ictimai siyasi məsələlər üzrə müavini Arzu Vəlməmmədova, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Lənkəran bölgəsi üzrə şöbəsinin müdiri Qağayi Məmmədov, Gənclər üçün Təhsil Mərkəzinin sədri Fəxrəddin Həsənzadə dini radikalizm və ekstremizmin mahiyyəti barədə məlumat verib, bu sahədə görülən işlərdən danışıb və gənclərin bu kimi tendensiyalarla mübarizədə dövlətçilik prinsipindən çıxış etməsinin zəruriliyini vurğulayıblar. Konfransda çıxış edən hüquq müdafiəçisi Əhməd Şahidov, dünyada multikulturalizmin mükəmməl modeli olan Azərbaycanda dini radikalizm və ekstremizmlə mübarizədə görülən işlərdən söhbət açaraq, gənclərin üzərinə düşən vəzifələrdən danışıb və Azərbaycanda radikalizm və ekstremizmin sosial bazasının olmadığını vurğulayıb. Hər dəfə bu ölkələrə getdikdə, vətənə qayıtdıqdan sonra Azərbaycanı daha çox sevmək başlayır. Nəyə görə? Çünki həmkarım qeyd elədi, İsveç kimi inkişaf eləmiş bir Avropa mərkəzi, Avropa ölkəsində bir çoxlarımızın yanında örnək kimi göstərdiyimiz İsveçdə 2007-ci ildən bəri dövlət səviyyəsində məscidlərdə minarə tikintisi rəsmən qalıb. Quvada dağ yapıntıları var, çox rahat şəkildə. Yəni biz bu dəyərləri Avropada danışdıqda çox zaman bizə inanmadılar. Yəni bu qədər sayılan, bu qədər müxtəlif dinlərə, müxtəlif millətlərin nümayəndələrinin tolerant şəkildə, bir-birinə qarşılıqlı hörmət şəklində yaşam tərzini qəbul ilə inanmaq istəmirlər, amma Allah şükür Azərbaycanda zaman-zaman müxtəlif beynəlxalq tədbirlər keçirilir və onlar özləri gəlib Bakıda buna şahid olurlar. Avropadan söz düşmüşkən, dini radikalizmlə danışarkən, ümumiyyətlə, mən bir fərd olaraq dinlə radikalizm sözlərinin yan-yanaşı işlənməsinin əleyhinəyəm. Çünki təkcə İslam dinində deyil, bütün dünyəvi dinlərdə, Allahın insanlara göndərdiyi müqəddəs kitablarda radikalizm deyə bir şey yoxdur. İnsanlar öz inanclarından tapınırlar, ibadət edirlər və özlərinin və Allahın müqəddəs bildiyi dəyərlər uğrunda mübarizə aparırlar. Amma Avropada həmişə dini radikalizm deyəndə İslam dini nəzərdə tutulur. Çox uzağa gedməyək, bir neçə yıl bundan əvvəl Norveçdə Breivik adlı bir terrorçu məktəbdə 77 nəfər şagirdi qətlə yetirib. Adam xristiyan dininin daşıcısıdır, amma heç bir məhkəmə, heç bir Avropalı ona xristiyan terroristi deyə ad qoymadı. Dedilər, psixi problemləri olan xəstədir. Azərbaycanda son illər müşahidə olunan bəzi radikalizm meyilləri bizə kənardan gətirilməyə cəhd olunan radikalizmdir. Heç bir, inanmıram ki, bir Leylikli, heç bir başqa şəhər rayon sakini öz qonşusunu dini zəmində qətlə edir. Yaratılması, bəlkə 2016